Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli körülmeler. İstiklal kündülük haberler programımızı görüşenlerine karşılayalımız. Ben Abdullah Yılgun. Programımızda vatanımız Şarık Türkistan ve Dünya Kün Tertifidiki en muhim haberlerine huzuruna sunumuz. Qınam istiklalar ekranımız olsun. Xitay yeni yukarı dergilik iki uyğur emeldarını vazifesinden kaldırdı. Xitay Şarkı Türkistan'da sistemalik irqi qırğınçılık icra qilishqa başlagandan buyan qorjaq amaldarlarning sonini mo barg'ansira azaytiyotgan bo'lib, yana 2 yuqori darajalik uyg'ur amaldar vazifasidan ayrilgan. Xitay taratqularining xabar qilishicha, atalmish uyg'ur avtonom rayoni 14-chi navbatlik xalq qurultayining doimiy komitetining 15-chi navbatlik yig'inida bir qism amaldarlar almashtirilgan. Xabarda atalmış Uyğur Avtonom rayonlik hukumatining muavin raisi Mardan Muqit va atalmış Uyğur Avtonom rayoni 14-chi navbatlik xalq qurultayi doimiy komitetining bosh kotibi Mutallib Ro'zining iste'fo namasining qabul qilinganligi qayd qilingan. Mardan Muqitning o'rniga atalmış Uyğur Avtonom rayonlik jamoat xavfsizligi nazoratining naziri Panshi muavin rais bo'lib tayinlangan. Xitay taratqularining xabaridan ma'lum bo'lishicha, Mardan Muqit navbatda Xitay yezi egiligi yezi ministrligining Parti grupisining a'zoligiga tayinlangan. Atalmış Uyg'ur avtonom rayonlik hukumatining burunqi qo'rchoq raisi Nurbakrimo ayni vaqtda raislik vazifasidan ayrilib, Xitoyga yotkilib, Xitoy energiya idorasining sekretari idora boshlig'i bo'lib tayinlangan edi va bir necha yildan keyin intizomga xilaflik qilish bahonasi bilan qo'lga olingan edi. Xitoy Sharqi Turkistonni ishg'ol qilgandan buyon Uyg'ur, Qozoq qatorliq turkiy xalqlardan bir qism qo'rchoq amaldorlarni tanlab ma'lum vazifalarga qo'yib kelgan bo'lsa-mu, yaqinqi yillarda sistemalik irqiy qirg'inchilik jinoyatiga mos holda ko'plagan yuqori darajalik Uyg'ur amaldorlarni tozalashga, sonini azaytishga boshlagan. Bu qitimliq yig'inda yana 2 yuqori darajalik Uyg'ur amaldorning vazifasidan ayrilishi va Uyg'urlarni qattiq bostirishda muhim rol o'ynagan bir Xitoy amaldorining muavin raisligi tayinlanishi Sharq Turkiston vaziyatining barg'ansira iyg'irlashganligini ko'rsatib bermoqda. İkinci qatımlıq Xalqara Uyğur Tibabiti İlmi Muhakimi yığını ötküzüldü. 7 noyabr İstanbul'a caylaşqan Sabahettin Zaim Üniversitetidə ikinci qatımlıq Xalqara Uyğur Tibabiti İlmi Muhakimi yığını ötküzüldü. Yığınğa Uyğur Tibabiti dorigarlıqı sahasidiki şəxslərini öz içigə alğan 200-dən artıq kişi qatnaşdı. Yığın Qur'an-ı Kerim tilavəti bilan başlanğandan keyin Uyğur Tibabiti tədqiqat və xəbər rəisi professor Mutallib Ali Hacı Əmçi ekiliş sözü qılıb Şərq Türkistanda Uyğur Tibabiti Xitayının vayran qılışığa uçuravatqan bir şəraitdə bu yığınnın ekilğanlığını, yığınnın məqsədlərini qısqıça sözləb ötdi. Arqadan Şərq Türkistan Ölümalar Birliki rəisi doktor Alimcan Buğda Sabahettin Zaim Universiteti bölüm müdiri qatarlıq zatlar söz qıldı. Bu qatımlıq yığınğa Amerika, Angliya, Kanada, Hindistan, Pakistan, Qazaqistan, Qırğızistan, Özbekistan, Bengal qatarlıq 13 dövlətdən yığınğa qatnaşalmagan mütəxəssislər təbriknamı yollab, Xalqara Uyğur Tibabiti İlmi Muhakimi yığınının eşilğanlıqından nəhayət xoşal bolğanlıqını, Uyğur Tibabitinin texamı tərəqqi qilishini ümid qıldığanlıqını bildirishdi. Yığınğa iştirak qılğan türk mehmanlarımı söz qılıb, Türkiyənin ənənəvi tibabətkə, xüsusən Uyğur tibabətigə ehtiyaclıq ikənligini, bu yığınnın onlar üçün intayin muhim əhmiyyətkə ege ikənligini bildirdi. Yığında ustazlar tayyarlığan 13 maqalı muhakimi qılındı və bir türkün mütəxəssislər və mehmanlarğa təqdirnamı tarqıtıldı. Tunji qatımlıq Xalqara Uyğur Tibabiti İlmi Muhakimi yığını 2019 yılı 29 dekabr İstanbul'da ötküzülgən idi. Növətdə Xitay Uyğur Tibabitini yoqtışqı urunuvatqan uzun tarixqı igi ritsiplarını uğurlap mənpəətki erişivatqan bir məzgildə mühacirətki Uyğur Tibabiti mütəxəssisləri bu muhim tarixi miraslarını qoğdaş, ravajlandırış üçün tirişçallıq görsətməkdə. Özbekistan tağlarında otur əsrge təvə iki yüşürün şəhər bayqaldı. Amerika Washington Üniversitesi mütəxəssisləri Özbekistanın İgiz tağlarında İpək yolunun tarixi nöqtəsindən intayin mühim əhmiyyətkə ege iki qədimi şəhərini bayqadı. Türkiyə Avazı Radiosu xəbərdə bildirilişçə mütəxəssislər Taşbulaq və Toğunbulaq dəb atılğan bu otur əsrge təvə qədimi şəhərlərinin təfsili xəritələrini rayondakı uçquçsız ayroplan arqılıq bayqıqan. Tekşürüş grupisi lidar texnikisi bilen şehirlerinin meydallarını, sepillerini, yollarını ve toralgı rayollarını tekşürgen bulup, 2000 metr egizlikteki bu şehirler şu devirdeki tağlarda terakki kılgan soğudu merkezlerinin biri bulup oturuğa çıkmakta.
tədqiqatçılar Toğumbulaqnın 120 hektarlıq meydanı bilen şu devirdeki en çok şehirlerinin biri de pərəz qılınğanlığını təkidləb, bu merkezler Yibək yoludaki çok alaqı noktaları idi. Bu yerde çarvumallar, kıymetlik mədəllər ve başka baylıqlar sodunun hayatlıq tümürü idi, degen. Dəslepki qızışlar Toğumbulaqda 3 metr qeylillikdeki laytamlar bilen qorşalğan bir kuruluşunun yerlik tömürcilerinin polat işləp çıxırdıqan zavutu buluşu mümkünlikini körsətməkdi. Bu baykaş Otra Asiyanın Yibək yoludaki rolu haqqıda muşim uçurlarını biriş bilen birgə, kəlgüsü tətqiqatlarda rayonun tarixi dair yeni baykaşlarının mümkünlikigə işaret qılmaqda. Putin bilen Zelenski Trump'ını təbrikledi. Ukrayna Prezidenti Volodymyr Zelenski ijtimai taratqusupisi ekistiki hesabıda uçur hambahirlap, Amerika'da ötküzülgən prezidentliq saylamada ghalbi qilgan Donald Trump bilen telefon sohbeti ötküzgənlikini bildirdi. Zelenski uçuruda Amerika'nın 47. növetlik prezidenti bulup saylangan Trump'ını təbrikligenlikini bildirdi ve iki devlet arasındaki yakın diyalogunu devamlaştırış ve hemkarlıkını ilgiri sürüş doğrusu da birdeklik hasılı kılgallıkını təkidledi. Rusya Prezidenti Vladimir Putin Rusya'nın Soçi şehirde ötküzülgen bir yığında söz kıldı ve Trump vazife ödegen mezgilde kandak özgürlüklerinin buluduğallıkını bilmeydiğallıkını eskertip, Trump Rusya bilen münasibetini əsliğe keltürüşünü Ukrayna krizisini ahırlaştırışkı tökpü koşuşunu ümit kıldığallıkını ihbadiledi. Menonçi bu az digendimi dikkat kılışka ərziydi. Rusya Amerika halkı tarafından saylanan Prezident bilen hemkarlık ornatışkı tırışıydı, dedi. Putin, siz Trump bilen alaqı ornatışkı tayyar mı degen sualga şundaq tayyarman dep cevap verdi. Hizbullah İsrailiya bazılarına hücum kıldı. Livan'daki Hizbullah İsrailiya'nın iki hərbi bazısına başkurulduğun bomba hücumu kıldı. Türkiye Avazı Radyosu haberde bildirilmişçe Livan'daki Hizbullah Teşkilatı İsrailiya'nın Hayfa şehirdeki Stella Maris Deniz Armiya bazısı bilen Ramat David Hava Armiya bazısına başkurulduğun bomba işiltip hücum kılgan. Hizbullah Telegram'ın süpsedeki adresi de bayanat ilan kılıp, İsrailiya'nın şimalığı hücum kılgallıkını bildirgen. Bayanatta Hayfa şehrinin şimalıdaki şimali kırgakını közdüş cahette stratejilik ehmiyetki iki bolgan Stella Maris Deniz Armiya bazısı hem de Hayfa şehrinin şarkı canubudaki Ramat David Hava Armiya bazısı zərbi berilgeliki kayıt kılıngan. Hizbullah hücumda işiltilgen başkurulduğun bombalarının türü doğrusu da məlumat bermegen. Koreya Meta şirketine iğir cerimanı koydu. Koreya İctimai Taratqo Süpisi Facebook'nın anı şirketi bolğan Meta'nın şahsi uçurlarını ruhsatsız işiltiş bilen ayıplab, 21.62 milyard won, təxminən 15.67 milyon dollar cerimanı koydu. Koreya şahsi uçurlarını qoğdaş komiteti bayanat ilan qilib, Meta'nın Cənubi Koreyadaki 980 min Facebook işlətkücüsünün muhim şahsi uçurlarını toplab, işlətkücülərinin ruxsatsızla ilan bərgücülər bilən ortaqlaşqanlıqını uxturdu. Bayanatı görüstülüşcə toplanğan uçurlar işlətkücülərinin siyasi qarajları, dini itiqadi qatarlıq muhim uçurlarını mı öz içi qalıdıkən? Meta bu uçurlarını təxminən 4000 ilan bərgücü bilən ortaqlaşıb, işlətkücülərini bivasta objektiv qılğan ilanlarının əvətilişini kəldürüb çıxarğan bolub, bunun işletkücülerinin məxbiyyətlikini uçuk aşkarı dəbsendi qılış buluduğanlıqı qayıt qılınğan. Hörmətli körümələr, şuna qılı bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətki proqramımızı görüşkücə aman bolğaysılar. Assalamu aleykum və rahmetullah.